pandemiya dövrü davam eləyir, amma keçən ilki deməli buraxılış ilində son zək təşkil olunmadı. Lakin çox sevindirici haldır ki, bu il bu tədbirin keçirilməsinə müsbət qərar verildi. Bu qərarı mən daha çox düşünürəm ki, qalib bir ölkənin uşaqlarının bu bayramı etməyə bir haqqı vardı və hesab edirəm ki, bu çox yaxşı oldu ki, bu 44 günlük müharibənin, qalibiyyətin sevincini bu 11-cilər də bu formada qeyd elədilər. Çünki bildiyiniz kimi Gəncə xüsusi bir şəhər idi bu müharibə dövründə. Erməni vandalları tərəfindən bombalanmış şəhər idi və bu uşaqlar o dəhşəti yaşamışdı, amma düşünürəm ki, heç bir qorxuları olmamışdı. Çünki şəhərimiz yerində idi, uşaqlar öz işlərində, öz təhsillərini davam etdirməyində idi. Bu baxımdan bu bir qələbəni qeyd etməyin ən gözəl bir nümunəsi idi. Eyni zamanda bu şəhid olmuşların, yəni şəhidlərin qarşısında biz baş əyirik, şəhidlərin ruhunu yad edirik. Bilirsiniz ki, bu məktəbin də bir şəhid məzunu vardı və onun da məktəbin ikinci mərtəbəsində bir xatirə lövhəsi var və düşünürəm ki, nə qədər dövlətimiz yaşadıqca, məktəb var olduqca o şəhidlərin əziz xatirəsi daim hörmətlə anılacaqdır. Bu günləri 43 məktəbdə bu son zək tədbiri qeyd olunur pandemiya qaydalarına riayət olunmaq şərti ilə və bizim Gəncə Şəhər Təhsil İdarəsinin nümayəndələri də həmin məktəblərdə ümumi prosesə nəzarət edirlər. Ümid edirik ki, heç bir problemsiz bu tədbiri başa vuracaq və uşaqlarımız növbəti mərhələyə, yəni tam ali təhsil mərhələsinə qədəm qoymaq üçün məktəblərimizdən kifayət qədər bilik, bacarıq toplayıblar və fürsətdən istifadə edib mən bütün məzunlarımızı təbrik edir, valideynlərinə, müəllimlərinə gözləri aydın olsun deyirəm və hər bir layihənin bir sonu var, bir xoşbəxt sonluğu var və bu məktəb hissəsini bitiriblər və biz ümid edirik ki, növbəti layihəyə, növbəti prosesə start vermək üçün onların şansları olsun, onların bilikləri olsun, bacarıqları olsun ki, növbəti mərhələyə də keçid edə bilsinlər. 11-ci siniflər bütün bu dövr ərzində distant formada təhsil keçirdilər və bunu mən tam əminliklə deyə bilərəm ki, çünki bizim bir nəzarət sistemimiz vardı və biz bütün günü məktəblərin onlayn dərslərini həm izləyirdik, həm də onların statistikasını qeyd edirdik. Bu baxımdan hesab edirəm ki, Gəncə şəhərində distant təhsillə bağlı xüsusi bir problem yaşanmadı. Təbii ki, bu qaçılmazdır, yəni internetin sürəti, kimdəsə kompüterin çatmaması, çünki ailə var ki, 3 uşağı var, 3-ü də məktəbdə oxuyur və təbii ki, 3 kompüteri olmadığından, eyni vaxtda düşdüyündən mümkün deyil bu üçünün də təhsilə qoşulmağı. Amma bütün bu problemləri həll eləmək üçün biz individual yanaşmalardan da istifadə edirdik. Yəni, əgər belə bir hallar yaşadığımız halda çalışırdıq ki, cədvəllərdə müəyyən sürüşmələr edək ki, uşaqlar təhsildən yayınmasınlar. Əlimizdən gələn bütün gücümüzü səfərbər etdik ki, distant təhsil maksimum şəkildə təşkil olunsun. Təbii ki, müəyyən problemlərimiz oldu, amma o problemləri də həll etməyə çalışdıq. Bilirsiniz, ümid eləyək ki, pandemiya tezliklə bitəcək və biz bu prosesi bir də yaşamayacaq. Amma bir şeyi tam əminliklə deyə bilərəm ki, bizim müəllimlərimiz artıq distant qaydada tədris etməyi öyrəndilər. Yəni, bu baxımdan bizim artıq bir təcrübəmiz var və mən bu prosesə də bir fürsət kimi baxıram ki, artıq bizim müəllimlərimiz praktik olaraq, məcburi olaraq bu distant qaydada tədris etməyi, o alətlərdən istifadə etməyi bacardılar, öyrəndilər. Növbəti dövrdə biz bu sıxıntını düşünürəm ki, texniki olaraq yaşamayacaq. Təbii ki, internet sürəti olaraq ola bilər ki, hər hansı bir problem olsa, amma geç-gedə yəqin ki, bu məsələləri də zamanla həll olunacaqdır.